Xoş gördük Seymur bəy, həmişə Azadlıqda. Azadlığın Seymuru Azadlıqda xoş gəldin. Təşəkkür edirəm bəy. Doğrudan da azadlıq yaxşı hissdir, ancaq bu ölkəmizin bütün insanları üçün, bütün ölkəmiz üçün olsa daha yaxşı olar. Bütün qayəmizdə budur. Yəni, məncə biz daxil azadlığımızı heç vaxt itirməmişik. Ona görə də bu ruhu yenidən təzələmişik. Siz 5 ili tam günə gün yatdınız. Bu 5 ildə nələr oldu? Yaddaşınızda ən çox nələr qaldı? Olar barədə. 5 il ərzində çox yaxın dostlarımızı itirdik. Həsən bəyi itirdik, Axıcı İbali Məclisinin sədrini. Vəkil Emil Tunquliyev itirdik. Cəbhədaşımız Azərbaycan Xalq Cəbhəsinin Xalq Hərəkatının qurucularından olan Məşədi Vaqif itirdik. Gənc fəal Nərgiz xanımı itirdik. Bütün bunların hamısı bizim üçün ağırlı oldu. Və bundan başqa 5 il bizim yaddaşımız Azərbaycan hökumətinin Azərbaycan xalqını tarixin axarından geri saxlamaq addımları ilə yadda qaldı. Və bütün dünya yeni mütərəqqi ideyalarla, belə deyək, qabağa gedərkən Azərbaycan hökuməti Azərbaycan xalqını yenə geri çəkməklə məşğul oldu. 5 ildə çox təəssüf ki, biz bu cür cəhdləri də müşahidə elədik Azərbaycan hökumətinin siyasətində. Bu 5 il ərzində öz qazancınız nə oldu? Yəni, bilirəm ki, siz mütaliə meyilli adamsınız, çox mütaliə edənsiniz. Yəni, orada kifayət qədər oxumaq imkanlarınız oldu. Nələri qazandınız, nələri oxudunuz, hansı sahədə özünüzü daha da... Mən yəqin ki, 300-ə qədər kitab oxumuşam. Bunun 100-dən çoxunun siyahısına hazırlamışam. Və əmin ola bilərsiniz ki, mən bu 5 il ərzində bir dəqiqədə bu prosesləri, bu mühiti, mübarizə mühitini yadırlamamışam və mütaliyyəmlə, özlərimdə işləməklə bu proseslərə gəlcək necə tövbə verəcəyim barəsində fikirləşmişəm və bu 5 ilə də itirilmiş illər saymıram, uğurlu illər sayıram. Çox gözəl. Bir də yəni, adətən siyasi məhbuslarla danışıqlar olur, ondan sonra sərəncamları gələndə xüsusi danışıqlar olur. Sizinlə elə bir danışıqlar olunmu, elə təkliflər olunmu, ya ona cürət etməyiblər? İlk başdan olub belə şeylər, ancaq sonradan hər kəsin mövqeyi hər kəsə bəlli olub. Və mən özüm heç imkan verməmişəm ki, mənə hansısa suallar ünvanlansın. Əvvəlcədən mövqeyimi bu və ya digər formada bildirmişəm. Ona görə də belə təkliflər almamışam daha sonralar. Amma həbsin ilk müddətlərində, günlərində olub, hətta ilk günündə də olub. Biləsiniz ki, həbsin ilk günündə də olub. Ancaq, yəni, mənim üçün bu məsələlər maraqsız olduğuna görə, ümumiyyətlə, yəni, diqqət mərkəzində olmuyor. Həbsin ilk günlərindən dediniz. Yəni, ola bilərmi? Yəni, qısaca düzdür, məhkəmələrdə biz iştirak eləmişik, həmin məsələləri aydınlığa gətirmişik. Yenidən o həbsin senarisi haqqında qısaca danışa bilərsiniz? Hökumət məni izolyasiya eləmək istəyirdi və elədi. Bunun üçün ən kobud variantı əl atdı. Mənim yaşayış yerimdən 100 kilometrdən də uzaq bir yerdən bir adamı gətirdi, tanımadığım adamı. Bir hadisə təşkil elədi və mənə həbs elədi. Yəni, bu hökumətin mənim azadlıqda olmağıma dözümünün son həddi idi. Ona görə də ən absurd variantı əl atdı. O günə qayıt gələndə, yəni, mənim üçün gözlənilən idi, Xalq Cəhbəsi Partiyasının rəhbərliyi üçün də gözlənilən idi, Azadlıq qəzetinin rəhbərliyi üçün də gözlənilən idi və gözlənilən baş verdi. Yəni, qeyri-adi heç nə olmadı. Bu və ya digər şəkildə mesajlar göndərdilər ki, güya mən hansısa bir formada bir qədər diqqətdən kənarda qalsam, güya özümü diqqətdən yayındırsam, ötüşdürə bilərəm bu prosesi, ancaq belə bir şey bizim ağlımızdan da keçmirdi qətiyyən, hansı bir şəkildə mübarizədə nəyəsə taviz vermək, nəyəsə qarriyyət eləmək. Ona görə də hər şey gözlənilən şəkildə baş verilir. İttiham olunduğunuz maddiyə gələn, yəni 221.2. 3. 3. Yəni bu maddə ilə üzrə, yəni 5 il siz həbsdə qaldınız. Heç orada rastlaşmışsınız ki, sizinlə eyni maddədə olan 5 ili sonra kimi yatan? Yox. Onu da deyim ki, bir tənzimləmə prosesi oldu. Və bu maddə ilə, eyni bəndlə 4 il, 3 il yarım cəza almış şəxslərin hamısını azadlığa buraxdılar. 5 il almış şəxslər ümumiyyətlə yox idi. Yəni, bilməyənalı şəkildə məhkəmə belə də, instansiyalarında bu şeyləri
2 il, 1 il cəzanı azaldırdılar, sadəcə mən müraciət eləmədim. Bu prosesə müraciət eləmədim. Hökumət də bir tərəfli qaydada mənim müraciət eləmədiyimi əsas götürüb məni təqdim eləmədi bu prosesə və mən bu tənzimləmə prosesindən kənarda saxlanıldım. Yəni məntiqlə mən 2 il bundan qabaq azadlıqda olmalıydım. Qayda azadlığa, yəni azadlıq qəzetinə. Bilirsiniz, yəni biz dəfələrlə həbsdən çıxmış adamlarla söhbət edirik və onlara sual vermədən də azadlıq qəzeti haqqında deyirlər ki, məsələn, azadlıq qəzeti türmədə bir pəncərədir, bir işıqdır. Siz özünüz azadlıq qəzeti çıxanda özünüz həbsxanada olursunuz. Necə dəyərləndirirsiniz? Qarşılaşdığınız hallar olunmu, məsələn, azadlıq qəzetinə görə, azadlıq qəzetinin orada qarşılanmağa görə və onda sizə münasibət necə olur? Bilirsiniz, azadlıq qəzeti ilə bağlı Azərbaycan tarixində bir reallıq mövcuddur. Azərbaycan tarixində bir azadlıq qəzeti reallığı var müasir tariximizdə. Və bu reallığı heç kim dəyişdirə bilməz. Bu da ondan ibarətdir ki, Azadlıq qəzeti Azərbaycan ictimai fikrinin alternativsiz fenomenidir və onun fenomenologiyası ondan ibarətdir ki, Azadlıq qəzeti mübarizənin, hətta xalq cəbhəsi hakimiyyətində belə müxalif mübarizənin önündə olub və özünün təsisi olduğu qurumun hökuməti dövründə müxalif mövqedir. Və bu, Azadlıq qəzetinin tarixi fenomenologiyasının sirridir. Və məhbus olan hər kəs üçün də Azadlıq qəzeti əlbəttə bir pəncərə idi. Mən deyim ki, Azadlıq qəzeti bağlanması həbsdə olan mənim üçün sanki işığın kəsilməsi kimi bir şey oldu. Bu otaqdayıq və buradan işıq elektrik kəsilir. Nə baş verirsə, Azadlıq qəzeti də bağlandı, o baş verirdi. Ancaq Azadlıq qəzetinin bağlanması mənə elə gəlir ki, Azərbaycan insanının mübarizəsində daha da qəzəb yaratdı, daha da məsuliyyət yaratdı. Çünki hamı düşünürdü ki, Azadlıq qəzeti var və onlar bu fikri yayırlar. Ancaq indi hamı görür ki, Azadlıq qəzeti yoxdur və hər kəs özünü məsul hesab edir ki, bu informasiyanın yayılması məsələsində özü rol oynasın, xüsusi rol oynasın. İndi düzdür, Azadlıq qəzeti yoxdur, amma sayt var, Azadlıq qəzetinin tərəfdaş olduğu qurumlar var. Yəni, Azərbaycan saatı biraz da genişlənib, TV, yəni siz həm də Azərbaycan saatinin əməkdaşı idiniz. Bunlar haqqında məlumatınız var mı? Yəni müəyyən məlumatlarım var, yəni mühüm məlumatlarım var, detalları ilə bağlı olmasa da. Və güman edirəm ki, bizim informasiya siyasətimiz hakimiyyətin apardığı siyasətə qalib gəlir. İnformasiya məsələsində biz hakimiyyətə qalib gəlirik. Onların 24 saat işləyən 7-8 televiziyası, deyim sizə ki, bu məhdud bizim resurslarımızla müqayisədə xeyli dərəcədə az yayılır. Ona görə ki, Azərbaycan insanının istəklərini yayırıq biz, reallığı yayırıq. Yəni, həqiqətin qarşısını almaq çox çətin məsələdir. Bu bir reallıqdır. Bu bizim sizin də ilk, yəni ekskluziv müsahibəmizdir. Yəqin ki, geniş canlı yayınlar olacaq. Orada öz sözünüzü deyəcəksiniz. Yəni, o canlı yayınlar adətən 2 saata yaxın çəkir. Əlavə ürəyinizdə, yəni olan sözünüz var mı? İndi hal-hazırda. Bütün dostlara salam söyləyirəm. Bütün insanlarımız bir mənalı şəkildə bilməlidirlər ki, mübarizə məsələsi bizim üçün həyati məsələdir. Mübarizə məsələsi bizim üçün mənəvi dəyər məsələsidir. Mübarizə məsələsi bizim gələcəyə münasibətimizdir. Bizim gələcəyə münasibətimiz gələcəyi öz əllərimizlə qurmaqdır. Biz gələcəyi öz əllərimizlə qurmaq istəyirik və bunu eləyəcəyik. Heç kim bunun qarşısını ala bilməyəcək. Sağ olun. Təşəkkür edirəm.